Mənə dilbərimdən hər nə gələ möhtərəm olandır. Nə gəlirsə ondan aşiqlər üçün kərəm olandır. O gülün ayağını öpməkdir ümidim, o səbəbdən bu başım fəda olan yer, o qədəm qədəm olandır. Cana qəsd imiş məhəbbət, ona çatmağa isə tək yol, başı daşlı mən nə etsin, bu həm olmaz, həm olandı. Kim həqiqi aşıq olsa, ona tanrı alqış eylər. Nəzəri xudada aşıq işi möhtəşəm olandı. Ona xatir açsa aşıqliyi məqlidə hüdudi, nə ürəkdə qəm olandı, nə gözümdə nəm olandı. Gözümün yaşı üzümdə, sözümün həlak olanı, sözümün canı qəmimdir, ürəyimdə cəmələdir. Vəli, eyləmə şikayətləri müntəzəm qəmindən, mətin aşiqin əzəldən qəmi müntəzəm.